poliklinikalarımızda ilkin cərrahi tibbi yardımı göstərmək üçün xüsusi kabinetler ayrılıb. Amma büyük xəstəxanalarımızda, tibb mərkəzlərimizdə isə təcili yardım şöbələri fəaliyyət göstərir ki, bunların da funksiyası həm ilkin cərrahi tibbi yardımı göstərmək, həm də ilkin terapevtik tibbi yardımı göstərmək də ibarətdir. O artıq vətəndaşın özünün seçimindən asılı olaraq və məsafəni təyin eləməklə onu özü tənzimləyə bilər. Orta tibb işçilərimizin negativ hallarının şahidi olduqda dərhal bizə müraciət edin. Çünki biz mümkün qədər bu prosesi sürətli şəkildə yekunlaşmaq istəyirik ki, bizim sistemimizə, bizim vətəndaşa, bizim prinsipimiz odur ki, tibbi xidmət vətəndaş üçün çatan olmalı və tibbi xidmətin keyfiyyəti artırılmalı. Buna zidd addımlar atan hər hansı personalımız bizlə bərabər bu yola davam eləməyəcək.